Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Milli Strateji Düşüncə Mərkəzinin üzvü hüquqşünas Vaqif Hacıbəylidir. Biz onunla uzun müddət müzakirə olunan Azərbaycan-Türkiyə Birliyi barədə müzakirə aparacaq. Hoş gəlmişsiniz Vaqif bəy. Çox sağ olun. İlk olaraq soruşum ki, Azərbaycan-Türkiyə birliyi nə dərəcədə realdır? Çünki bu günlərdə Türkiyə Silahlı Qüvvələrinin sabiq baş qərargah rəisi İlker Başbuğun fikirləri yenidən gündəmə düşüb. Və hər kəs müzakirə edir, müxtəlif təkliflər də səsləndirilir. Siz də ilk olaraq bu cür təklif verən şəxslərdən birisiniz ölkəmizdə. Nə dərəcədə realdır bu birlik? Çox sağ olun dəvətə görə. Bu mövzu ətrafında danışmaq əlbəttə çox xoşdur, amma məsələ burasındadır ki, mən Azərbaycan-Türkiyə Birliyi ilə bağlı heç vaxt təklif verməmişəm. Azərbaycan-Türkiyə Birliyi ilə bağlı müxtəlif dövrlərdə həm Türkiyədən, həm Azərbaycandan təkliflər olubdur. Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlu bir millət, bir dövlət təklifini irəli sürüb. Siz konfederasiya təklif etmişdiniz, yadımdadır. Türkiyənin o vaxtki Tansu Çiller hökumətində Daxili İşlər Naziri olan, sonra Milliyyətçi Hərəkət Partiyasında indi sədr Mabni Maral Akşener 2001-ci ildə Azərbaycan-Türkiyə Birliyini təklif edib. İndi də keçmiş Türkiyə ordusunun sabiq rəhbəri İlker Başbuğ belə bir təklif verib, amma o təklifin konturları açıqlanmır, bilinmir. O, yəni Azərbaycan-Türkiyə Birliyi deyəndə nə nəzərdə tutulur? Yəni Azərbaycan-Türkiyənin bir əyaləti mi olsun istəyirlər, necə bunu görürlər? Azərbaycan-Gürcüstan-Türkiyə konfederasiyası ideyası 1999-cu ildə bəli, bizim tərəfimizdən irəli sürülüb. Bu, 99-cu ilin fevralından haradasa həmin ilin axırına qədər Azərbaycan ictimaiyyəti bu məsələni müzakirə edib. O, eyni zamanda Türkiyə ictimaiyyətinin bu məsələdə müzakirəsi olub. Azərbaycan-Gürcüstan-Türkiyə konfederasiya ideyası bir millət, bir dövlət ideyasından əhəmiyyətli dərəcədə fərqlənir. Əvvəla ona görə ki, Azərbaycan-Gürcüstan-Türkiyə konfederasiyası ideyası adından da göründüyü kimi bu milli, etnik, dini bir inteqrasiyanı nəzərdə tutmur. Biz Avropa Birliyi institutuna uyğun vahid iqtisadi məkan, vahid ordu və xarici siyasətin əlavələndirilməsini nəzərdə tutan bir birliyin tərəfdarıyıq. O vaxtı AGT deyirdik ona. Amma 99-cu ildən bu yana situasiya xeyli dəyişibdir. O 99-cu ildə biz həmin təklifi irəli sürəndə onun müəyyən səbəbləri vardı. O səbəblər onunla bağlı idi ki, o vaxtı Rusiya Ermənistanda hərbi baza yerləşdirmişdi və bu Rusiya ilə Ermənistan arasında bu hərbi ittifaqın yaradılması Rusiya rəhbərliyi tərəfindən Azərbaycanın əleyhinə olmadığı vurğulanırdı. Amma şübhəsiz ki, bölgədə o hərbi balans pozulmuşdu Ermənistanla Rusiyanın birbaşa ittifaqı və ona alternativ kimi o vaxtı dövlət müşaviri vəzifəsində çalışan dövlət müşaviri Vəfa Quluzadə təklif eləmişdi ki, Azərbaycanda NATO hərbi bazaları yerləşdirilsin. Şübhəsiz ki, bu təklif reallaşa bilməzdi ona görə ki, NATO hərbi bazalarını yerləşdirməyəcəkdi və buna alternativ olaraq biz Azərbaycan-Gürcüstan-Türkiyə konfederasiyasının ideyasını irəli sürdük. Amma hər daim vurğuladıq ki, biz bu konfederasiya sözünü kod adı kimi deyirik. Yəni, bizim nəzərdə tutduğumuz o birliyin konturlarını göstərməkdir. Yəni, Azərbaycanın dövlət müstəqilliyi heç bir halda söz konusu deyil. Yəni, biz onu qəbul etmirik. Bu birinci məsələ, vacib bir məsələdir ki, yəni, ümumiyyətlə, konfederasiya latınca birlik deməkdir. Ona düzdür, indi dünyada heç bir konfederativ birlik yoxdur. Avropa Birliyinin özündə, amma konfederasiyanın müəyyən əlamətləri var. Biz Müstəqil Dövlətlər Birliyinin üzvüyük, orada konfederasiyanın müəyyən əlamətləri var.
İndi Ermənistan, Rusiya və bir sıra başqa ölkələr ODKB deyirlər, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı. Bunların da müəyyən o hərbi birlik, geosiyasi ittifak kimi. Yəni bizim təklif etdiyimiz bugün budur ki, Azərbaycan, Gürcüstan, Türkiyə və Ukrayna. Çünki 99-cu ildə Ukraynada vəziyyət tamam başqa idi. Ukrayna-Rusiya münasibətləri tamam başqa idi. İkinci bir vacib məsələ. Bu birlik heç bir halda Rusiyaya qarşı olan bir birlik deyil. Yəni, necə ki, Ermənistanla Rusiya hərbi ittifak yaratanda bunu bəyan edirlər ki, bu Azərbaycana qarşı deyil. Biz də bunu açıq əvvəldən bəyan eləməliyik ki, bizim bu yaratdığımız konfederativ konfederasiya əlamətlərini özündə əks etdirən, yəni kod adı altında, yəni bu birliyin hansı konturlar ətrafında olacağını özündə ehtifa edən bu geopolitik, geosiyasi ittifak məhz iqtisadi, vahid iqtisadi məkanın formalaşması, bu tamamilə normaldır, heç kəs də bunun əleyhinə çıxmayacaq. Xarici siyasətin əlaqələndirilməsi, bu da mənə gəlir ki, hamıya aydındır, amma başlıca məsələlərdən birisi burada vahid ordunun olması məsələsidir. Heç bir konfederativ birliyin mərkəzi strukturları yoxdur. Orada heç bir konfederasiyada ərazilər birləşdirilmir, vahid sərhədlər yoxdur, vahid vətəndaşlıq yoxdur. Hər bir dövlət öz müstəqilliyini və dövlət suverenliyini saxlayır, amma ordunun vahid olması olduqca vacibdir. Yəni, və bu məsələdə də bizim bir illüziyamız yoxdur. Yəni, Azərbaycan Qarabağı özü və ordusu azad eləyəcək. Bu bir mənalıdır. Türkiyə, yaxud Gürcüstan, yaxud Ukrayna gəlib bizim torpaqlarımızı işğaldan azad eləməyəcəkdir. Amma biz hesab edirik ki, bölgədə hərbi balans pozulduğu üçün biz o hərbi balansı bərpa eləməliyik və belə bir hərbi birlik olmalıdır. İndi aradan həmin təklifin irəli sürülməsindən sonra 17 il keçib. Şərtlər bir qədər dəyişib. İndi hansı şərtləri irəli sürə bilərsiniz ki, hansı şərtlər daxilində bu ölkələr müəyyən bir konfederasiya birliyə gedə bilərlər? 17 il keçib, amma 17 il bundan əvvəl nəyi demişdiksə, nöqtəsinə, virgülünə toxunmadan onların hamısını təkrar eləyə bilərik. Situasiya dəyişməyib. Çünki Azərbaycanla bağlı situasiya dəyişməyib. Amma bəzi məsələləri mən deyə bilərəm ki, dəyişilən məsələlər də var. Yəni, Türkiyə o vaxt demokratik bir dövlət idi. Demokratik proseslər Türkiyədə inkişaf edirdi və biz Türkiyəyə bir ideal kimi baxırdıq müsəlman aləmində. Artıq Türkiyədə bir avtoritarizmə yuvarlanma prosesi gedir. Çox təəssüflər olsun ki, mən bunu belə qiymətləndirəm, nəkinlərsə başqa cür qiymətləndirə bilər. Gürcüstanın gələcəyi görünmürdü, sual altındaydı, amma Gürcüstanda situasiya dəyişdi, müsbətə doğru. Gürcüstanda dönməz demokratik proseslər inkişaf elədi, Gürcüstan azad bazar iqtisadiyyatını qura bildi. Mən sizə xatırlatmaz deyirəm, Gürcüstanın prezidenti olan vaxt Mikhail Saakashvili Azərbaycanla Gürcüstan arasında konfederasiyanın qurulması təklifini irəli sürdü rəsmi qaydada. Ki, biz belə bir konfederativ birlik yaratmalıyıq. Yəni, bu da vacib məqamlardan biridir və bu ideyanın legitimliyini göstərir. Daha bir vacib məqam, o vaxtı biz bu təklifi irəli sürüləndə Türkiyədə bu məsələlər geniş müzakirə olundu. Türkiyə toplumu biraz yuxarıdan aşağı baxdı ki, bu biz Azərbaycana yəni geridə qalmış, iqtisadiyyatı zəif, müstəmləkə əsarətindən təzə qurtulmuş. Bu bizə əlavə xərcdir, əlavə yükdür və problemləri də var, istəmirik. Hamı yox əlbəttə, amma hər halda mən orada müzakirə olunurdu, qəzetlərdə də dərc olunmuşdu, o cümlədən forumlarda müzakirə olunurdu, diqqətlə bunları izləyirdim, amma indi situasiya dəyişib, Azərbaycana münasibət dəyişib. Azərbaycanın adı gələndə biz bunu o Türkiyədə verilişlərdə də görürük. Türkiyə cəmiyyətinin bizə olan münasibətli, əhəmiyyətli dərəcədə və müsbətə doğru dəyişib. Amma təəssüflər olsun ki, Azərbaycanın özündə vəziyyət
99-cu ilə nisbətən demokratik proseslərin inkişafı istiqamətində geriləmə var. Bununla bağlıdır ki, bizdə sülalə rejimi bir feodal idarəçiliyi qurdu və şübhəsiz ki, bu feodal idarəçiliyində də hər bir feodal əyanları hansısa bir kənar müdaxilənin olmasını istəmir ki, bu mənim votçinamdır, mən buranın sahibiyəm və burada heç kəs gəlib bu inteqrasiyada qətiyyən maraqlı deyirlər heç bir halda. Amma bu müddət ərzində Azərbaycanla Rusiya arasında düzdür, o strateji tərəfdaşlıq qalır, amma hər bir halda Rusiyanın özünün daxilində situasiya əhəmiyyətli dərəcədə dəyişdi. 99-cu ildə həm o xarici analitiklər, həm də yerli müşahidəçilər belə hesab edirlər ki, Rusiya yaxın bir zamanda dağılacaq və o vaxtı ki, bizim dövlət müşavirimiz, hörmətli, rəhmətli Vəfəqquluzadə daim deyirdi ki, Rusiya tezliklə dağılacaq, Rusiya tezliklə dağılacaq. Bu da cəmiyyətə müəyyən belə bir təsirat. Mən o vaxtı da oponentlik edirdim Vəfa müəllimə və yazmışdım ki, Rusiya dağılmayacaq. Yəni, bugün də bu fikir var. Yəni, bu yaxınlarda mən Amerikanın kəşfiyyat orqanları ilə çox əlaqəli olan bir analitik mərkəz var, Stratford. Onlar belə bir proqnoz verirlər ki, Rusiya yaxın 10 illik ərzində dağılacaqdır və s. Amma həmin o Stratfordun araşdırmalarında çox vacib bir məqam mən gördüm. Ukrayna ilə ki, vəziyyət dəyişib və Ukraynaya dəstək vermək istəyirlər. İndi Ukrayna ilə bağlı müəyyən hərbi birliklərin yaradılması ilə bağlı proses gedir və Baltik dənizindən Qara dəniz, Xəzər dənizinə qədər olan bir arealda bu Ukraynanın da iştirak elədiyi, yəni Ukrayna, Litva, Polşa bir hərbi birlik yaradılıb, bir hərbi briqada yaradılıb. Artıq bu məsələ həll olunub. İndi bu yaxınlarda Ukrayna, Bolqarıstan, Rumıniya hərbi birliyi yaranacaqdır. Eyni zamanda Türkiyə, Gürcüstan, Azərbaycan bir hərbi birliyinin yaradılması məsələsi də proqnozlaşdırılır. Yəni, bu elə bir ki, bu prosesi legitimləşdirir. Bunun o dövrlərdə biz bu Azərbaycan, Gürcüstan, Türkiyə Konfederasiyası ideyasını irəli sürəndə çox saylı, deyək ki, üzdə olan politologlar buna qeyri-ciddi bir ideya kimi yaraşdılar. Amma üstündən bir il keçəndən sonra Amerikanın çox məşhur strateji araşdırma mərkəzlərindən biri Azərbaycan, Gürcüstan, Türkiyə arasında konfederasiyanın yaradılmasının mümkünlüyünü bəyan etdi və bu ideyanın legitimliyini ortaya qoydu. Bundan sonra Azərbaycanda da çox saylı bizim siyasi xadimlərimiz bu təklifi müəllifləri kimi çıxış eləməyə başladılar, belə bir təkliflər irəli sürdülər. Şübhəsiz ki, bu xoş bir haldır və bu ideyanın özünün zaman-zaman gündəmə gəlməsi özü də bunu göstərir və cəmiyyətin özündə olan reaksiyaları özünü göstərir ki, bunun kökü var. O vaxtı da biz təklif eləmişik, bu gün də belə hesab edirik ki, Azərbaycan, Gürcüstan və Türkiyə əvvəla müəyyən demokratikləşmə prosesləri getməlidir. Hakimiyyət ən az Azərbaycanda legitim olmalıdır. Xalqın iradəsi əsas olmalıdır və xalqın iradəsi əsasında referendum keçirilməlidir. Çünki bu olduqca vacib bir məsələdir. Xalqın taleyi ilə bağlı məsələdir. Referendumla qəbul olunan qərarlar, indi biz müxtəlif birlikləri görürük, onlar heç xalqın onun xəbəri də olmur. İndi biz Müstəqil Dövlətlər Birliyinin üzvüyük. Məsəl üçün, Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvüdür. Xalqın bu məsələyə münasibətini soruşan olmayıbdır. Yəni, onun da sonra işləməsi mümkün deyil. Ona görə də biz hansısa rəhbərlərin iradəsindən asılı olan, xüsusilə avtoritar rəhbərlərin iradəsindən asılı olan bir birliklərin yox. Azərbaycanın da, Gürcüstanın da, Türkiyənin də xalqlarının iradəsindən asılı olan bir birliyin, geopolitik ittifaqın yaradılmasını istəyirik ki, sabah bizə lazım olanda və bir-birimizin dar günündə bir-birimizə kömək olmağa da hazır olaq. Yəni, ən vacib məsələ də burada təhlükəsizliyin təminatı ilə bağlı məsələdir. Bu, çox vacib məsələ. Dünyada gedən proseslər onu göstərir ki, bu təhlükəsizliyin təminatı məsələsi olduqca vacibdir və tək başına bu təhlükəsizliyin təmin edilməsi çox çətindir. Çünki dünyada beynəlxalq hüquq işləmir. Çox təəssüflər olsun ki, indi
siyasət hüququn gücü ilə yox, deməli gücün hüququ var. Təəssüflər olsun ki, ancaq güc tətbiqi ilə yaxud güc tətbiq etməklə, hədələməklə siyasət aparılır və bu çox böyük təhlükədir. Bəs Gürcüstan prezidenti Mixail Saakaşvilinin təklifinə, rəsmi şəkildə olan təklifinə Azərbaycan hökuməti niyə cavab vermədi? Bilirsiniz, mən bu təkliflə bağlı çıxış eləyəndə böyük bir rəğbət də var idi. Amma bu insanların qəlbində olan məsələ bu etnik bir zəmində inteqrasiyadır. İndi Avropanın özündə də çox millətçilik çox geniş vüsət alır. Yəni siyasi partiyalar məhz etnik millətçilik deməli şüarları ilə aktiv siyasi fəaliyyət aparırlar və kifayət qədər də uğur qazanırlar və bu proses inkişaf eləyəcək. Amma bizim təklifimiz o etnik inteqrasiyanı nəzərdə tutmurdu. Yəni etnik millətçilik zəminində inteqrasiyanı nəzərdə tutmurdu. Yəni bu baxımdan bizim biraz fərqli mövqeyimiz vardı. Yəni biz Avropa Birliyinə Avroatlantik məkana inteqrasiyanın tərəfdarıyıq, amma Avroatlantik məkanda bizi gözləyən yoxdur. Yəni ya NATO-da bizi gözləyən yoxdur, ya Avropa Birliyində bizi gözləyən yoxdur və bu qurumların özlərinin də daxilində müəyyən problemlər yaşanır indi dünyada gedən proseslərlə bağlı. Ona görə biz buna regional demokratiyaların inteqrasiyası kimi baxırıq. Yəni biz həmin prinsiplər əsasında regional inteqrasiyanın olmaq və bizim deməli xristianlarla müsəlmanların azərbaycanlılarla gürcülərin bir ittifaqda yaşamasının mümkün olması, aramızda ünsiyyətin mümkün olması bunu nümayiş etdirmək istəyirik və mən hesab edirəm ki, Azərbaycan, Gürcüstan, Türkiyə konfederasiyası ideyasının bu dövlətlər və bu xalqlar arasında o yaxınlığa və inteqrasiyaya meyllərin artmasına çox mühüm əhəmiyyəti oldu. Məsəl üçün, hörmətli Mixail Saakaşvili həmin təklifi irəli sürəndə dedi ki, vaxtı ilə Heydər Əliyev cənabları Azərbaycanda belə bir təklif irəli sürmüşdü, dedi. Amma Heydər Əliyev belə bir təklif irəli sürməmişdi. Mən əlbəttə sustum, bu məsələyə münasibət bildirmədim. Amma o gürcü cəmiyyətində, gürcü establishmentində Azərbaycanda gedən bu diskussiyalar yaddaşlarda qalmışdı ki, Azərbaycanda Azərbaycan, Gürcüstan, Türkiyə konfederasiyası ideyası müzakirə olunur və insanlar bu məsələyə münasibət bildirirlər. Rəhmətlik Əbülfəz İlçibəy həmin məsələ müzakirə olunanda Demokratik Konqresin Sədrlər Şurasında çoxsaylı təkliflər, bu təkliflə bağlı çoxsaylı rəylər oldu. Onların da əksəriyyəti ilə bağlı idi ki, bu Gürcüstanın bu konfederasiyaya qatılması real deyil və s. Rəhmətli Əbülfəz İlçibəy o çıxışını, axırda çıxış elədi hamıya qulaq asandan sonra dedi ki, Vaqif bəy onluğa vurub. Yəni, məhz Gürcüstanın da olduğu bir konfederasiya bugün daha real bir, legitim bir ideyadır və biz bunu müdafiə eləmirik. Yəni bu baxımdan Gürcüstan həmin o geopolitik ittifaqda ki, biz KUD adını belə şərti olaraq konfederasiya adlandırırıq, orada əhəmiyyətli bir rol oynamalıdır. Çünki mən hesab edirəm ki, hətta biz ona nail olmalıyıq ki, bütün o mərkəzi strukturlar, necə Avropa Birliyinin Belçikada olur, bu əlaqələndirici qurumlar, o qurumlar ola bilsin ki, Tbilisi də olsun ki, bu o beynəlxalq aləmin də bu quruma olan münasibətini fərqləndirsin. Həm Rusiyadan, həm Qərbdən olan bu olduqca vacib məqamlardan birisidir ki, gələcək birlikdə, İndi mən hesab edirəm ki, bura Ukraynanı da biz əlavə eləyə bilərik və bu da bizim gələcəkdə məhz Avropaya pəncərəmiz rolunu oynayacaqdır. Həmin o Gürcüstan və Ukrayna məsələsi. Bunlar o vaxtdan düşünülmüş bir siyasi niyyət idi və bu hesab edirəm ki, bu zaman keçdikcə biz bunu da görürük. Çünki Avropa Birliyinin özü nə qədər desələr də orada müəyyən problemlər var. Məsələn, Türkiyənin qəbul olunmaması, 74-cü ildən bu yana çalışır Avropa Birliyinin özü qəbul olunsun. O da məhz müəyyən mənada o dini və etnik faktorla bağlıdır.
Yəni, həmin əgər... konfederasiya tərkibində, Vaqif bəy, Azərbaycan hansı hüquqları məhdudlaşdırıla bilər? Bu da müzakirə olunan mövzulardan biridir. Biz Birləşmiş Millətlər Təşkilatına üzv qəbul olmuşuq. Biz Avropa Şurasına üzv qəbul olmuşuq. İstər-istəməz biz müəyyən qurumlara daxil olanda müəyyən öhdəliklər götürürük və ondan müəyyən məhdudlaşmalar var. Amma konfederasiyanın federasiyadan fərqi ondan ibarətdir, əhəmiyyətli dərəcədə fərqi ondan ibarətdir ki, biz heç bir halda müstəqilliyimizi itirmirik. Yəni, bu bir mənalıdır. Əvvəla konfederasiyalar adətən tarixdən müəyyən bir məqsədlərin həyata keçirilməsi üçün yaradılır. Bizdə bu gələcəkdə Avroatlantik məkana, məsələn, Gürcüstan, Azərbaycan Avroatlantik məkana inteqrasiya olunması üçündür. Və bu başlıca olaraq burada yenə deyirəm, əgər biz referendumda bu məsələnin çıxarası olsaq və referendumda müzakirə eləyəsi olsaq, Azərbaycan xalqı Azərbaycanın müstəqilliyinə bu və ya digər şəkildə xələl gətirən hər hansı bir təkliflə razılaşmayacaq. Yəni, o gələcək ittifaq müqaviləsinin, deyək ki, müzakirəsi olanda, o səsə qoyulanda bundan razılaşmayacaq. Konfederasiyada konstitusiya olmur, vahid konstitusiya. Avropa Birliyi, deməli, konfederasiya kimi rəsmiləşdirilməyib. Amma onlar konstitusiya qəbul eləmək istəyirdilər. Biz vahid bir konstitusiya ola bilsin ki, ittifaq müqaviləsi olacaq və o müzakirəyə çıxarılacaq. Orada da hər hansı bir hüquqların məhdudlaşdırılmasına söhbət gedə bilməz. Vahid ordu yaradılması məsələsi şübhəsiz ki, müəyyən dərəcədə bu problem yaradır. Amma bu bizim özümüzün könüllü istəyimizlə olmalıdır və bizim qəbul etməyimizlə bağlı olmalıdır. Azərbaycan cəmiyyətinin böyük əksəriyyəti NATO-ya deməli üzv olmaq üçün hazırdır. Yəni bu gün müzakirə olunsa bu məsələyə biz lehinə səs verəcək. O cümlədən NATO üzvü olan ölkələr şübhəsiz ki müəyyən məhdudlaşmalar var, amma siz baxın, bu NATO üzvü olan ölkələrin hər birisinin o təhlükəsizliyinə təminat var. Bu ordu nədən ötürü yaradır? Təhlükəsizliyimizə təminat üçün. İnsanın üçün ən vacib olan iki məsələ var. Biri çörəkdir, biri də təhlükəsizlikdir. Yəni, o baxımdan, o məhdudlaşmadan daha çox biz bu gələcək təhlükəsizliyimizin təminatını düşünməliyik. Dövlətimizin təhlükəsizliyinin təminatını düşünməliyik. Yəni, NATO üzvü olan ölkələr bura üzv kimi qəbul olanda o məhdudlaşmaları nəzərdə tutub, bundan siyasi, demagogik, yaxud siyasi mübarizə zəminində bunu siyasi istismar eləsəydilər, heç vaxtı o qurumu üzvü qəbul ola bilməzdilər. Amma NATO üzvü olan ölkələrin təhlükəsizliklərinə təminat var və bu baxımdan bizim də indi düzdür, vacib məqamlardan biri də strateji seçim məqamıdır. Yəni biz Milli Təhlükəsizlik konsepsiyasını qəbul eləmişik və orada Azərbaycan Avroatlantik məkana inteqrasiyanı nəzərdə tutur, amma Azərbaycanda dövlət rəhbərliyi belə bir açıqlama verir ki, indi bizim bəzi-bəzi dövlət adamları deyirlər ki, biz Avroatlantik məkana inteqrasiya olmaq istəyirik, biz Avroatlantik məkana inteqrasiya olmaq istəmirik. Yəni, sözdə biz müstəqilik, amma faktiki olaraq biz bəzi hallarda özümüzü Rusiyanın vassalı kimi aparırıq. Yəni, bu da olduqca önəmli məqamlardan biridir ki, Azərbaycan və bu istiqamətə getməklə, Azərbaycan, Gürcüstan, Türkiyə, Ukrayna istiqamətində geopolitik ittifaq qurmaqla öz strateji seçimini bir mənalı şəkildə müəyyənləşdirir və bu da xalqın iradəsi ilə olmalıdır ki, sabah bu, Rusiyadan qaçış cəhdidir mi? Həmin ölkələrin Rusiyadan qaçış cəhdidir? Bilirsiniz, Rusiyanın Azərbaycanda yeritdiyi siyasət, xüsusilə son dövrdə Azərbaycana güc tədbiq etmə hədəsi ilə Azərbaycan ordusunun torpaqları işğaldan azad edilməsinə maneçilik törətməsi, eyni zamanda Türkiyəyə qarşı apardığı hibrid müharibə, informasiya və iqtisadi müharibə, bu şübhəsiz ki, Rusiyaya münasibəti Azərbaycan cəmiyyətində gərginləşdirir və mən hiss eləyirəm ki, bu proses artan xətt üzrə gedəcəkdir və Rusların əleyhinə, Rusiyanın əleyhinə çoxlu sayda ictimai rəydə fikirlər söylənəcək.
Amma mən bundan qaçmaq istəyirəm. Yəni mən hesab edirəm ki, iqtidar da, müxalifət də bu məsələdə çox ehtiyatlı olmalıdırlar. Biz öz siyasi xəttimizi yeritməliyik. Necə Rusiya Ermənistanda hərbi bazasını yerləşdirəndə deyirdi ki, bu Azərbaycana qarşı deyil, biz də atdığımız addımlarda daim bunu vurğulamalıyıq. Biz bu addımları atırıq, amma bu Rusiyaya qarşı deyil. Rusiya bizim strateji tərəfdaşımızdır. Digər tərəfdən vacib bir məqam. Azərbaycanda bizim 3 milyondan yuxarı, 3 milyona qədər soydaşımız, müxtəlif rəqəmlər söylənir, gedib Rusiyada yaşayır, işləyir. Həmin adamların başqa ölkələrə də getmək, başqa qonşu ölkələrə də getmək imkanı vardır. Yəni, bunlar Rusiyaya gediblərsə, deməli, Azərbaycanla Rusiyanın arasında olan o köklər, bağlılıqlar, heç də o anti-Rusiya təbliğatı aparan bəzi adamların dedikləri kimi deyil. Yəni, bu baxımdan biz səmimi şəkildə çalışmalıyıq ki, Rusiya ilə münasibətlərimiz yaxşı olsun. Amma bəzi məqamlar var ki, orada biz münasibətimizi açıqlamalıyıq. Rusiya dövlət telekanallarında terror təşkilatlarını silahlandırmaq, yəni konkret deməli, Baqdasarov, Jirinovski, erməniləri silahlandıraq, ermənilər bizim əvəzimizə bölgədə vuruşsunlar, PKK-nı silahlandıraq, bu barədə açıq çağırışlar var və bu terrora dəstəkdir. Bu məsələyə Türkiyə cəmiyyəti də susqun qalır, Azərbaycan toplumu da susqun. Biz bu məsələlərə ciddi reaksiya verməliyik. Sizin yadınızdadır, bu 2 aprel hadisələrində ANS-in müxbiri Qənirə Ataşova çox böyük çətinliklə yanaşdı Türkiyə prezidentinə və ondan müsahibə aldı. Müsahibə alanda da yəni o göz yaşları içərisində sual vermişdi, amma Türkiyə prezidenti elə bil cavab da vermək istəmirdi bu suallara. Amma hər halda dedi ki, bu işğal altındadır Azərbaycan torpaqları. Bütün dünya buna görə Azərbaycanın yanında olmalıdır ki, Azərbaycan torpaqlarını işğaldan azad eləsin və Minsk qrupu uzun illərdir ki, bu məsələləri həll eləmir və s. bu fikirləri söylədi. İndi bununla bağlı Rusiyada Türkiyə əleyhinə ciddi bir təbliğat gedir. Dünən Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov açıqlama verib ki, Türkiyə müharibəni dəstəkləyir, orada qızışdırıcı bəyanatlar verir. Əslində, bunlar hamısı Türkiyəyə qarşı aparılan hibrid müharibənin tərkib hissəsidir və bu həm də Azərbaycanın ziyanına olan məsələdir. Məsəl üçün, Türkiyənin, Rusiyanın dövlət telekanallarının birində bir Azərbaycanlı jurnalist var idi, etnik Azərbaycanlı, amma Türkiyəni təmsil edən Fuad Abbasov. Belə bir fikir söylədi ki, Erdoğan istəyir Putindən görüşsün, Putin ondan görüşmür və bunun nəticəsində Azərbaycanda belə proseslər başlayır və buna qarşı belə bir fikir söyləndi ki, ermənilər tərəfindən həmin verilişdə iştirak edən ki, bax, görürsünüzmü, o etiraf elədi ki, bu prosesi Türkiyə törədib. Jurnalistin bu ifadəsi uğursuz idi, amma bunlar özlər etiraf edirlər ki, Azərbaycandakı işğalın arxasında duran Rusiyadır. Yəni, Azərbaycan öz torpaqlarını işğaldan azad eləmək istəyirsə, bunlar Rusiyanın maraqlarına toxunur. Yəni, bilavasitə bu tərəfdir. Tərəf necə bu məsələdə vasitəçi ola bilər? Yəni, Türkiyə bunu deyir. Türkiyə bizim əvəzimizə vuruşmayacaq, mən bunu yenə də təkrar edirəm. Amma Türkiyə bizim haqq sözümüzü deyə bilər. Türkiyənin baş naziri deyir ki, Minsk qrupu həmsədirləri prosesdə bir yeniliyə nail ola bilmədilər. Ona görə Minsk qrupu tam tərkibdə toplaşmalıdır. Yəni, bununla bağlı da bizim müəyyən təkliflərimiz var və onu da ictimaiyyətə zaman-zaman açıqlayacaq ki, bu tərkib genişlənməlidir və Azərbaycanın öz torpaqlarını işğaldan azad etməsi üçün Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin 51-ci maddəsinə uyğun hüquqlarını reallaşdırmaq imkanı olsun. Tamam, təşəkkür edirəm sizə ətraflı və maraqlı cavablar üçün. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri,
Bu dəfəki qonağımız tanınmış hüquqşünas Vaqif Hacıbəyli idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.